Salam, diqqət mərkəzinə baxırsız. Xankəndi-Laçın yolunda Azərbaycan vətəndaş cəmiyyətinin nümayəndələrinin, qeyri-hökumət təşkilatlarının üzvlərinin, gənclərin keçirdiyi etiraz aksiyasının 9-cu günündəyik. Artıq 9 gündür ki, Azərbaycan öz ərazisində aparılan qeyri-qanuni mədən işlərinin monitorinqinin həyata keçirilməsi üçün şərait yaradılmasını tələb edir. Bu tələb hələ yerinə yetirilməyib və aksiya iştirakçıları hələ də həmin ərazidədirlər. Bu gün həmin ərazidə bir sıra hadisələr baş verdi. Ermənilərə məxsus 2 təcili yardım maşını keçdi. Sülhmaramlı qüvvələrin təminat maşınları keçdi. Proqramımızda bu mövzuları müzakirə edəcəyik və ilk növbədə Laçın yolunun hüquqi statusu, Laçın yolunda nəyin hərəkət edib etməyəcəyinin mümkünlüyü və eləcə də onun mühafisəsi ilə bağlı müzakirələr aparacağıq. Studiyamızın qonaqlarını sizə təqdim edirəm. Millət vəkili Hikmət Boboqlu. Siyasətçi Zaur Məmmədov. Siyasətçi Xeyal Bəşirov hüquq şurası fərqət məktibidir. Hörmətli qonaqlar, studiyamıza xoş gəlmisiniz. Hüquq bəy, necə deyillər, artıq bir döyümə çevrilib, Azərbaycanın ürəyi Laçınxan kəndi yolundakı təxminən 1000 kvadrat metr ərazisi olan aksiya yerində döyünür və bizim gənclərimiz bu gün artıq hava tədə da pisdəşib, qar yağır, amma bütün bunlara baxmayaraq biz aksiyamızı davam elətdirik. Bu aksiyalla bağlı Azərbaycanın ünvanına bir sıra ittihalaq səslənir. Xüsusən də ermənilər və erməni pərist bir sıra Avropa bürokratları tərəfindən ki, baş verənlər üçtərəfli bəyanatın müddələrinə ziddidir. Razısınızmı bu ilə və necə şərh edirsiniz bu laqı? Əlbəttə ki, birincisi Azərbaycan ekofəallarının keçirdiyi aksiya haqlıdır, yerli konstitusion hüquqlarımıza uyğundur, beynəlxalq hüquqa uyğundur. <laughs> və ona görə də xaricdən səsləndirdən bütün bəyanatlar qərəzlidir, keçərliyi əksərətdirmir və Azərbaycan ekofəallarının məqsədlərinə adekvat deyil. Yəni Azərbaycan ekofəalları tələb edirlər ki, bizim təbiətimizə vuran, vurulan zərərin miqyası müəyyənləşdirilsin, ölçüsü müəyyənləşdirilsin və bu fəaliyyətin qarşısı alınsın. Burada başqa məqsəd yoxdur. Və artıq neçə gündür davam edən bu aksiya iştirakçıları Çox sivil bir formada nümayiş etdiriblər ki, bütün humanitar yollar açıqdır. Kim istəsə gələ bilər, gedə bilər və Azərbaycanın ekofeyallarının məqsədi, yeganə məqsədi təbiətimizi qorumaqdan ibarətdir və ekoloji məsələlərdə hətta inzibati siyasi sərhədlər var. Nə də beyinoxuq sərhədlər var. Yəni ekologiya qlobal əzliyində hadisə olduğuna görə Yer kürəsinin ümumi ekoloji vəziyyəti ümumi hammı maraqlandıran bir hadisədir. Mən ümid edirəm ki, Avropa Unionu təşkilatları ki var, vəz dövlətlər ki var bəyanatlar verirlər. O bəyanatları səsləndirdilər zaman bir də məsələnin bu tərəfində diqqət yetirməlidilər. 2022-ci ildə Birləşmiş Millətlər Təşkilatının baş asambleyası mövcud ekoloji problemlərlə bağlı yeni bir qətnamə qəbul etdi. O qətnamədə deyilir ki, hər bir insanın Sağlam e, ekoloji mühitdə yaşamaq haqqı və hüququ vardır. Yəni bu nə deməkdir? Bu o deməkdir ki, ekoloji problemlər artıq təkcə ekoloji problem hadisəsi deyil. Bunun nə qədər qlobal olduğunu bilirik. Həm də artıq insan hüququ hadisəsidir. Çünki insanın təməl hüquqlarının əsasında olan birinci hüquq nədir? Onun yaşamaq hüququdur. Yəni əslində biz nə edirik? Biz Azərbaycan ərazisində yaşayan, etnik mənsubiyyətindən aslı olmayaraq, Qarabağda yaşamasından aslı olmayaraq, başqa birdə yaşamasından aslı olmayaraq bütövlükdə insan hüquqlarını qorumuş olurlar. Azərbaycanın ekofeyalları təsir orda ekologiyamızla bağlı deyil, həm də yaşamaq hüququmuzla bağlı mübarizə və mücadilə edirlər. Ona görə də Porpo BMTC baş assambleyasının qəbul etdiyi bu qətnamə Avropa ölkələri tərəfindən təqdir olunur. Yəni belə olan halda bir də mən düşünürəm ki, daha obyektiv baxsalar hadisəyə, ikili standartlar eynəyindən baxmasalar daha yaxşı qiymət verə bilərlər. Fərid bəy, siz necə hesab edirsiniz ki, üçtərəfli bəyanatı bir qədər incəliyək. Laçın yolunda Azərbaycanların ekoloji Azərbaycan ekoloji fəallarının keçirdiyi aksiya bu bəyanatın müddialarının pozulması deməkdirmi? Yaxşı sualdır. Əslində dem ki, bizim istər ekoloji səhadə işləyən QHT-lər, istər mədəni irsin və tarixi irsin qorunması səhisinə işləyən qeyri-hökumət təşkilatları, nəinki Laçın koridoruna, Qarabağda etnik ermənilərin yaşadığı hər hansı bir yerə gedib orada faktlaraşdırma missiyasını həyata keçirə bilər və onlara hər hansı bir maneə orada qoyula bilməz. Sadəcə olaraq Rusiya sülh naramları onların təhlükəsizliyini ə e, zəmanət vermək üçün, təmin etmək üçün. Onlar orada müşahidə edə bilərlər, şikayət elə bilərlər, eləməlidirlər. Amma dediyim kimi, bu aksiya istər Laçın koridorunda, istər Xankənd ətrafında, istər Ağdərə rayonunda keçirilə bilər və ümumiyyətlə ümid edirəm ki, mədəni e, və mədəni irsin qorunması səiasında fəaliyyət göstərən qeytidərimiz də bu cür aksiyalara qoşulsunlar və onlar sülh məramlarından tələb eləsinlər ki, biz həmin yerlərə gedib tarix və mədəni əsərin vəziyyətini müəyyənləşdirmək və müəyyənləşdirmək və yoxlamaq istədik. Çünki onları da təbii ki, erməni vandalizmindən qoruyub saxlamaq lazımdır və hansılar ki, dağıdılıb, onları da orada aklaşdırmaq lazımdır. 10 noyabr tarixli razlaşmaya gəldikdə isə biz orada baxırıq ki, Laçin koridorunda təhlükəsizliyə, təhlükəsizliyə nəzarət ancaq Rusiya sülh məramlarına verilir. Yəni istər bütün Qarabağın ərazisi, istərsə də eyni zamanda Laçın koridoru Azərbaycan yurisdiksiyası altındadır. Rusiyanın sülh məramlarının səlahiyyəti həmin koridor üzərində təhlükəsizliyə nəzarəti yerinə yetirməklə iki tərəfli istiqamətdə malların, şəxslərin və nəqliyyat vasitələrinin gediş-gəlişini təmin etməkdən ibarətdir. Bunu da qeyd etmək olar ki, məsəl üçün Azərbaycanın Laçın dəhlizi ilə bağlı Ver məstanın Zəngəzur dəhlizinə bağlı hansı öhdəlikləri ola bilər? Azərbaycanın orada üçtərəfli bəyanatda açıq-açıq yazılıb ki, təhlükəsizliyinə təminat verir. Zəhmət yəni, olmasa biz... mən belə bir sual verim. Bəli. Bu döyğə üçün həmin ərazidə duran eko fəallar Laçın dəhlizində təhlükəsiz hərəkətə mane olurlar mı? Özünüz də orada olmusunuz, mane olmusunuz? Sual yaxşıdır, çox gözəl sualdır və bu suala cavab olaraq deyə bilərik ki, bəli, Azərbaycan ekoloqlarının Laçın dəhlizi vasitəsilə Ermənilərin gediş-gəlişinin təhlükəsizliyinə heç bir təhdidi yoxdur. Bizim funksiyamız orda, bizim məsuliyyətimiz dövlət olaraq Azərbaycan dövlətinə ondan ibarətdir ki, təhlükəsizliyi təmin etsin. Kimsə deyə bilərəm Azərbaycan təhlükəsizliyi təmin etmir. Heç kəs deyə bilməz. Dünən də, bu gün də kadrlardan da göründüyü kimi, ə, lazım olan vaxtda Xankəndi və Ermənistan arasında nəqliyyat vasitələrinin gedişi və gəlişi üçün bütün Azərbaycan tərəfindən hər hansı hadisələrdə maneçilik yoxdur. Və hal-hazırda er da siz ekranda məs Ermənilərə məxsus ə, təcili yardım maşınlarının keçidini görürsüz. Burada yəni açıq-açıq -açı şəkildə indi manipulyasiya etməklə məşğul olan situasiyada Hekimət müəllim çox yaxşı dedi ekologiya məsələsinə. Dünya bu gün ekologiya qarşı ekoloji belə deyək də, ə, təhlükəsizliyə, təbiirə qarşı mübarizə apardığı bir anda məğlə görmürmü? bizim qızıl yataqları olmur. E, şəhərin özü olsun, uzağa getməsin. Ağdamda, Füzuli'də müxtəlif rayonlarda nə günə qoymuşdular, meşələri necə qırmışdılar. Yəni bu fonda olduğu kimi bu fonda da dünya çox tə təsirə doğrurdu çünki ikili standartlarla yanaşacaqdı. Amma Murad müəllim, digər tərəfdən biz ekologiyanı hətta qoyaq kənara. Azərbaycan dövlətini yəni, tam haqqdır ki, yeri gələncə Laçın dəhlizini də bağlasın. Sual olur məsələn... niyə? Çünki Heç bir bütün bəli Zengezur çünki dəhlizini Laçın dəhlizini açmıblar. Dəhlizinin birincisi çünki Laçın dəhlizinin əsas funksiyası mülki əhalinin maniyetsiz keçid e, gəlişi ifadəsi olmasa belə biz başa düşürük koridor olduğundan onlar gedib gəlməlidir. Amma mülki əhali tələbçilər yox, xarici ölkələrin tələbçilərinə təlim keçən şəxsləri yox, yeni minaların daşınması üçün yox, yeni silahların xankəndinə aparılması üçün yox və əgər üçtərəfli bəyanatın digər tərəfləri həmin Laçın dəhlizi ilə bağlı öz öhdəliklərini pozurlarsa, onda nə dünya birliyinin Nə həmin o, ö, demək, üçtərəfli bəyanatda imzası olan şəxslərin və ölkələrin Azərbaycanı qınamaq kimi heç bir haqqı yoxdur. Bura bizim əvəzimizdir. Nə olsun ki, dəhlizdir. Dəhliz o deməkdir ki, sən gedib orada separatçıları belə deyək, doydurulmalısan, ona silahlar göndərmə. Mən gerçi göndər, söyləyirəm. Sonra sürmə vəzimlərinin arxasında gizlənəcək Azərbaycan ordusu. Zəhmət olmasa sizin mələdir? sözünüzə güvən. Mən Erməni mediyasını dinirəm, Erməni mediasında belə bir iddialar səslənirdi ki, üçtərəfli bəyanatda yazılmıb ki, hansı növlü yüklərin Orda ona görə Dur, biz ondan istifadə hərbi yük daşıyırıq. Yəni sordur. əslində ha, bağalsa, məsələn, bu indi qarşımda da bu bəyanat həm də rus dilinin orijinal dilində. Burada 9-cu bənddə açıqça yazır ki, Ermənistan da Azərbaycanın Qərb rayonları ilə Naxtəvan arasındakı bir koridorun maneəsiz şəkildə keçidə təmin etməlidir. Yəni, bərabər, həm təhlükəsizlik, edir, həm də manəsiz keçir. Biz yəni o yazılmır. Yəni o ona diqqət edilmək lazımdır. Normalda adın nə qoyursa qoyun, amma Zəngəzur marşrutu üzrə verilən status Lachin marşrutuna verilən statusdan daha yuxarıdır. Niyə? 6-cı bənddə göstərilir Lachin koridoru ilə bağlı status, deyir ki, orada Azərbaycan Respublikası vətəndaşlarının nəqliyyat vasitələrinin və yüklərin təhlükəsiz gediş-gəlişinə əngəl olmayacaqdır. Amma Zəngəzur məhsulu ilə bağlı, orada təhlükəsizlikdən də bəhs olunur, həm də eyni zamanda maniyəsiz gediş-gəlişdən də məsələ olur. Mən daha əvvəlki verilişlərdə bu barədə danışmışdım. Maniyəsiz keçid gəli, norma gəliş, yəni keçid normalda tranzit keçidlə bərabər tutulan bir keçiddir. Bunu daha çox beynəlxalq hüquqda biz dəniz suyuqunda görə bilirik ki, ərazi sularının tanlı keçididir. Yəni xarici gəmilər bir dövlətin ərazi sularından maniyəsiz keçid hüququna sahib olurlar hər hansı bir yoxlamaya məruz qalmadan bu çox vacibdir. Yəni ən gəlsiz. Bir burdan gedib oradan çıxırlar. Təbii ki, Zəngəzur dəhlizi üzərindən gedən nəqliyyat vasitəsi də e, mülki məqsədlər daşır. Təbii ki, yəni e, hərbi məqsədlər daşılmayacaq. Və o məsələyə gəldikdə isə Laçın dəhlizi üzərinə hərbi yüklər daşına bilərmi? Təbii ki, Laçın dəhlizlərindən sülhməranlar öz ehtiyacları üçün müəyyən şeylər aparıb gətirəcəklər. O başa düşüləndir amma ümiyyətlər razlaşmaya baxanda 4-cü bənddə açıqça yazılır ki, Rusiya sülh məramlı qüvələri Erməni silahlı qüvələrin çıxması ilə birlikdə Qarabağa yerləşirlər. Bu o deməkdir ki, Qarabağda Ermənlərin silahlı hər hansı bir birləşməsi ola bilməyəcəyi kimi artıq proqnoz. Yəni hər hansı bir hərbi sürsürsət də gedə bilməz ora. Çünki sür sürsürsət kim üçün lazımdır? Hərbi birləşmək üçün lazımdır. Hərbi birləşmə ola bilməyəcəyinə görə, demək ki, keçirdə, o keçiddə orada mümkünsüzdür. Yəni biz ə, bəyanatı şərh edəndicə belə şey e, qarşımıza çıxır. E, Eyni zamanda çıxar. sizin fikriniz davamı kimi, yəni əgər bu varsa, rus sülh məramlarının daxil olmasına parallel olaraq bütün erməni silahlar və silahlı birləşmələr çıxırsa, bunun əksi mümkün deyil. Yəni əksinə avtomatik olaraq bu da radd olunur. Yəni yerindən silah çıxa bilməz. Deyirsiniz ki, məlumat mətbuat mətbuat yazır ki, harda göstərilib ki, biz hansı yük daşımalıyıq? Bax, elə orada göstərilib ki, demə ancaq humanitar yük daşıya bilərsiniz və insan əlaqələri üçündür. Yaxşı, onda eyni məntiqlə belə sual vermək olar. Harda yazılıb ki, o 9 maddənin hansında yazılıb ki, Azərbaycan vətəndaşları öz ərazilərinə gedən zaman ona maneçilik törədiləcək? Harda yazdıb ki, bunun üçün şloqban qoyulacaqdır və yaxud nə olacaqdır, mən bilmirəm. Azərbaycan vətəndaşları Xankəndində gedə bilərlər. Getməmələrinlə bağlı bir öhdəçilik varmı? Yoxdur. Və yaxud Belalan harda? Hə hə hə. Belalan halda necə olur ki, ermənlər bizim ərazimizdən gediş-gəlişlərini şərəfli bəyanata əsaslanaraq izah edirlər və özlərinə hüquq tanıyırlar. Və sonra biz niyə eyni bəyanata istinadən xocalıya ağdəriyə gedə bilmirik və xocalı da gedə bilmir. Orda qəbrləri olan yəni, Azərbaycanlılar var. Bəli, yəni var, bu tamamilə bizim də hüququmuz. Ancaq məsələn, nədən ibarətdir? Real vəziyyətdən çıxış edərək hərəkət etmək. Yəni əgər sül istəyiriksə, baxmayaraq ki, orada heç bir məhdudiyyət yoxdur, biz bu gün yenə də, bax görürsünüzmü, sivil formada gələcək sülh üçün hadisələrin gəlgünləşməsini istəmirik. Qaldı ki, sülhərəmlərlə bağlı 3-cü maddədə işraflı bəyanatının 3-cü maddəsində onların sayı göstərilir. Onların texnikalarının sayı göstərilir. 4-cü maddədə isə artıq burada qeyd olundu, onların daxil olması və onların e, fəaliyyəti ilə bağlı məsələlər göstərilir və ən nəhayət 6-cı maddədə səhifələrlərsə artıq burada bu müddətləri göstərilir ki, nə qədər fəaliyyət göstərəcək, nə qədər çıxacaqlar. Bu məsələ çox aktualdır, çox müzakirə olunur. Hüquq elə bir hadisədir ki, onu demək məfunəc etmək çox çətindir. Yəni çox konkretdir. Hüquq çünki burada bir sanksiya hadisəsi var. Ona görə də ə, burada qeyd olunan Azərbaycan və Türkiyə tanından hüquq 9-cu maddədə maniəsiz keçid. Hətta hüquqşünaslar tərəfindən və ekspertlər tərəfindən ekstra-teritorial keçid kimi qiymətləndirilir. Yəni maniəsiz nə deməkdir? Mən üçüncü dövlətin arasından keçirəmsə heç bir mənəyə yoxdusa artıq bu dəhliz özlüyündə hüquqi baxımdan Texniki şərhlənlən zaman ekstrisial şərhlənlənir. Amma yenə də bax görürsüz bu məsələ qalib. Demək onda iştiraklı bəyanatı yerinə yetirməyən kimdir? Ermənistandır. Görürsünüzmü? Hər üç maddə üzrə. Onda bu beynəlxalq təşkilatların, ara -ar ölkələrin qınağı kimə ünvanlanmalıdır? Ermənistana hə ünvanlanmalıdır. Xam, bu üçtərəfli bəyanatda hansının ki mətni biz artıq əzbər bilirik demək olar ki bir maraqlı məqam var. Orda yazılıb ki, sülh məramlı qüvvələr Laçın yolunda, Laçın yolu boyu yerləşəcək. Orda, eee, yəni bir ə, sual yaranır o zaman. Əgər bu Laçın boyu yerləşib mühafizəni təmin edirlərsə, onda deməli Azərbaycanın Ermənistanla Laçın rayonu arasında olan sərhəddində təbii ki, nəzarət buraxılış məntəqəsi quraşdırmaq, repostul quraşdırmaq də və də digər lazımi tədbirləri görmək tam hüququ var və bu üçtərəfli bəyanat bunu belə deyildi qadağan etmir. Bəli, özündə etibar edir. Təşəkkür edirəm Murad müəllim. Əslində mən ilk öncə fikrimi bildirim ki, Laçın dəhlizi ifadəsi olmamaldı. Əslində Laçın yolu olmalıydı. Nə üçün? Çünki 10 noyabr 2020-ci il tarixli bəyanata görə Azərbaycan 3 il ərzində Laçın dəhlizinin keçdiyi Laçın şəhəri, Zabuq və Sus kəndlərinə alternativ yol tikməli idi. Alternativ yol da artıq 9 il ərzində Azərbaycan bütün öhdəliklərini vaxtında və hətta bəzi məqamlarda vaxtından əvvəl lazımi şəkildə həyata keçirdiyi kimi 2 ildən tez bir müddətdə Laçın dəhlizinə paralel yol tikildi və artıq istifadəyə də verilib. Bu artıq Laçın yolu hesablanmalıdır. Və eyni zamanda bu gün Azərbaycana qarşı 10 Noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatın pozulması ilə bağlı ittihamları kimlər səsləndirir? Ermənistan və erməni pələs qüvvələri. Baxın, həmin o qüvvələr bu günə qədər Ermənistana sual veriblərmi ki, Ermənistan 7 Qazaxın 7 kəndini, Naxtəvanın Kərki kəndini boşaltmalı idi, boşaltmayıb. Azərbaycan ərazilərində mövcud olan qanunsuz silahlı birləşmələri çıxartmalı idi, çıxartmayıb. 30 ilə yaxın bir müddət ərzində münaqişə səbəbindən bloka salınmış iqtisadi və nəqliyyat kommunikasiyaları blokdan çıxarılması üçün heç bir addım atmayıb, niyə atmayıb? Bu gün humanitar addımlarla bağlı fikirlər səsləndirilir. Ermənistan Mina xəritələrini Azərbaycana tamamilə tahrif olunmuş xəritələr verib və onların cəmi 1/4-i, maksimum şəkildə 1/4-i uyğun gəlir. Əslində mən düşünürəm ki, Ermənistan 10 noyabr tarixli bəyanat imzalandığı gündən 11 noyabrdan başlayaraq həmin o bəyanatın mütədaalarını özünə uyğun şəkildə tərif etməkdədir və eyni zamanda bunu bütün dünyaya yaymaqdadır. Bu gün Həmin ərazidə, yəni qeyd etdiyimiz insanlarımız, e, qeyrihökumət təşkilatları, media mənsubları və vətəndaş cəmiyyətimizin digər nümayəndələri həmin ərazilərdə nəyə etiraz eddilər? Azərbaycan xalqına məxsus olan faydalı qazıntılarımızın qanunsuz istismarı ilə bağlı proses dayandırılsın. Baxın, bu Azərbaycan xalqına aiddir. Azərbaycan prezidenti nə deyir? Ordakı insanlar Azərbaycan vətəndaşları olan erməni insan, əsirli insanlar da Azərbaycan xalqının nümayəndələridir. Baxın, bu faydalı qazıntılar həm də onlara aiddir və onlar da bu prosesdə Azərbaycanlı etirazçıların yanında olmalıdırlar. Bu faydalı qazıntıların qanunsuz istismarı nəticəsində Azərbaycan ekologiyasına vurulmuş terrorun dayandırılmasını tələb edirik. Bu ekoloji terror təkcə azərbaycanlılara deyil, Azərbaycan vətəndaşları ilə yanaşı orada yaşayan erməni əsilli azərbaycan vətəndaşlarına da aiddir. Elə Ermənistanın özünə də aiddir bu terror, ekoloji terror bəşəriyyətə, insanlığa qarşı yönəlmiş bir cinayətdir. Mən düşünürəm ki Bu gün həmin o ekoloji terrorun dayandırılması, faydalı qazıntıların qansız istismarının dayandırılması və eyni zamanda sülhə təhdid yaradacaq bütün bu kimi addımların dayandırılması ilə bağlı Azərbaycana dəstək olmalıdır. Amma çox təəssüflər olsun ki, bu gün Azərbaycan Şimal dəhlizinin, yuxarı dəhlizinin Rusiyanın atdığı addımlar nəticəsində, aşağı dəhlizinin isə İranın yürütdüyü siyasətin nəticəsində bu gün iflic vəziyyətə düşdüyü bir dövrdə Azərbaycan dövlətli prezident İlham Əliyevin simasında orta dəhliz təklif edir bütün dünyaya, Avropaya, şərqlə qərb, Avropa ilə Asiyanı birləşdirəcək, enerji böhranını aradan qaldıracaq və eyni zamanda xüsusi də də qeyd etmək lazımdır ki, yaşıl enerji dəhlizini təklif edir. Bu gün bir bir neçə gün bundan öncə prezident İlham Əliyev Avropada səfərdə idi və həmin o səfərin zamanı Bəli, imzalan, bu xarici saziş imzalandı. imzalandı və həmin sazişə görə Azərbaycan, Gürcüstan, e, deməli, e, Ruminiya və Macaristan arasında yaşıl dəhlizin, yəni yaşıl enerjinin inkişafı və e, mübadiləsi ilə bağlı saziş imzalandı. Baxın, bu nəyə hesablanır? Bu Azərbaycan tərəfindən Avropanın bu gün həm enerji böhranının aradan qaldırılması və eyni zamanda enerjinin yayılması ilə bağlı mübadiləsi ilə bağlı Ekolo ekologiyaya zərərin minimuma endirilməsi ilə bağlıdır. Baxın, biz bir tərəfdən kiçik bir dövlət olmağımıza baxmayaraq Avropa üçün bu kimi şərtlər yaradırıq, amma Avropada və xüsusilə də dünyada biz bilirik ki, bu dünyanın ən çox təşkilatlanmış regionu Avropadır. Avropada ekologiya sahəsində bir təşkilatın bəyanatına şahid olmamışıq. Burada mən diqqətinizə çatdırım ki, bu ekoloji terror hansı vasitələrlə verilir? Hava, su və eyni zamanda bax çaylar vasitəsilə verilir. Bu gün dünyada çay, beynəlxalq çayların qorunması üzrə 100-dən artıq müqavilə var və 100-dən artıq müqaviləni təşkilatlar imzalayıb, dövlətlər imzalayıb. Həmin o təşkilatların, həmin o dövlətlərin və o cümlədən də o müqavilələrin tərəfdar tərəfli olan transmillətli çaylar. Bir dənə bəyanatının şahidi olmamışıq. Niyə görə? Çünki Azərbaycan ərazisində işğaldan azad etdiyimiz ərazilərdə, bəs iç çayda, oxçu çayda, elə araş çayın özündə, araş çayı həm də İranla sərhəddir. Araş çay boyunca bu ekoloji terror davam edir və gəlir Xəzər dənizinə tökülür. Xəzər dənizinin ətrafındakı bütün dövlətlər bundan zərər görür. Amma heç birinin bəyanatının, Dab. heç birinin reaksiyasının şahidi olmurum. Mən düşünürəm ki, bu ekoloji terrora qarşı bizim bu aksiyamız, faydalı qazıntılarımızın qanunsuz istismarına qarşı bizim aksiyamız Texil Azərbaycan xalqının və dövlətinin maraqlarına xidmət edir. Bütün region xalqlarının və dövlətlərinin, o cümlədən də bəşəriyyətin və insanlığın maraqlarına xidmət edən bir aksiyadır. Zəhmən mən qayıtmaq istəyirəm həmin o iştirakçılı bəyanata və üçtərəfli bəyanatda az öncə Fərid bənim toxundu. İstəyirəm o mövzunu bir az müzakirə ilə tamaşaçılarımıza aydın olsun. Ağaq, Ermənistan maniyəsiz sözünün Laçın yoluna şamil edilmədiyi halda bunu Azərbaycan qarşısında şərt və tələb kimi irəli sürülsə, bu lobalı bəyanat açıqlandırılırsa. Zəngəzur yolu ilə bağlı maniyəsi sözü konkret olaraq yazılıb, göstərilib. Ayrıca belə olan halda Azərbaycan Ermənistandan bax indiki vəziyyətdə rəsmi formada Zəngəzur yolunun açılmasını və tez bir zamanda fəaliyyətin təmin olunması üçün müvafiq sənədlərin imzalanması tələbini irəli sürə bilərmi? Bu tələblər əslində de facto səsləndirilib dəfələrlə. 2 il ərzində səsləndirilib, amma heç orasındakı 30 il ərzində niyəcə ki, BMT-nin təhlükəsizlik şurasının qətnamələri Ermənistan tərəfindən qəbul edilməyibdi. Hazırkı proseslər də üz görə görə, göz görə görə Paşinyan tərəfindən həmin üçtərəfli bəyanatın fərqli bir interpretasiyasının şahidi. Baxın, bu gün bu günlərdə İran tərəfi bir daha artıq Azərbaycanın yenidən daxili işlərinə qarışaraq Laçın dəhlizi ilə bağlı bəyanat verir. Hə hansı ki, Zəngəzur dəhlizinin açılmasının tərəfdarı deyil və Paşinyan hökumətinə ciddi şəkildə təzyiq etdilər. Adamlar deyirlər, sənin Azərbaycanın daxili işindəki müəyyən proseslərlə bağlı nə işin var? Bu gün artıq İranın qəzetlərindən biri tamamilə açıq şəkildə qeyd etdi ki, Qarabağda separatçı rejimin olması bu ölkənin milli maraqlarına zərər verir və Tehran Çanbi Qafqazda aktiv olmalıdır. Azər ölkələri var ki, Hanslav ki, Zəngəzur dəhlizinin açılmasına maraqlı deyillər və ciddi şəkildə Ermənistan hökumətinə təzyiq edirlər. Amma bu hadisə Paşinyan üçün çox böyük dərs olmalıdır və mən düşünürəm ki, Rusiya vasitəsilə Nikol Paşinyan öz qərarını verməlidir. Zəngəzur dəhlizini açacaq mı, açmayacaq mı? Digər tərəfdən, əgər bizin bu gün kimsə yolu bağlamaqla ittiham edərsə, Burda Ermənistan dövlətinə də Azərbaycan tərəfindən tamamilə hüquqi əsaslarda bu gün artıq ə, demək İngilis şirkəti tərəfindən BNP-yə də müraciət edildi. Bizim həm məsələni qaldırmaq kimi bir tələbimiz də ola bilər. 2008-ci ildə Ermənistan Respublikasının rəsmi yəni Ermənistan tərəfinin statistikasına görə dünya xaliqinə 252 kilo Cəm, yəni 252 kilo qızıl çıxartdılar. Amma 2009-cu ildən biz bilirik ki, daha fəal şəkildə onlar qızıl yataqda və digər Azərbaycan torpaqlarında istismarla məşğul oldular. Bu gün artıq tonlarladır. 100 Yüz, 100-ü keçən artıq tonlarladır ki, Ermənistan tərəfindən qızıl göndərilir. Və burada bu o deməkdir ki, əslində Qarabağdan Ermənistana qızıl gedibdir. Ermənistan isə öz adı ilə dünyaya dünya bazarına həmin o qızıl yatağını və digər bizim təbii sərvətlərimizi öz adı ilə göndərir. Niyə biz buna Ermənistanə icazə verməliyik? Və digər məsələ nədan ibarətdir? Məsələn, artıq siyasi tərəfi ondan ibarətdir ki, Azərbaycan və Yevli əhali arasında danışıqlara start verildiyi bir məqamda oradakı deməli müxtəlif infrastruktur məsələlərlə bağlı, işıqla bağlı, təbii qazla bağlı 80 soğan bağlösü ilə Bağlö ilə bağlı danışıqlarda ortaq məxrəcə gəlindiyi bir vaxtda birdən birə Vavdanyan'ın ortaya salınması əbəddəki bizim tərəfimizdən xoş qarşılanmazdı. Əgər Vavdanyan doğrandı belə ədalətli bir şəxs isə, pulu hər də qazanıb milyardları Rusiyada qazanıb, ona görə bu gün Vavdanyan həmin o milyardları Rusiyaya qaytarmalıdır. Ukrayna ilə Rusiya müharibədə Rusiyanın ehtiyacı var maliyəyə. Gəlsin qaytarsın. Ammon neydi? Hansa Wagner qruplarına oxşar bir belə deyək də təşkilatlanma yaratmaq istəyir. Pulu ilə hansı orada belə deyək də silahlı öz ordusunu genişləndirmək istəyir. Yəni biz buna imkan verməyəcəyik və hər kəs başa düşməlidir. Fərid bəy, Zard bəy söylədi, Azərbaycanın təbii sərvətlərinin talan olunması və mən bilirəm ki Ə, həmin yataqların ə, yataqlarla bağlı Azərbaycanın müqavilə bağladığı beynəlxalq şirkət artıq beynəlxalq təşkilatlara bunun öz qanuni hüquqlarından istifadə edə bilməməsi ilə bağlı müraciət edib. Sif ikinci cəhətdən, sülh hüquqi cəhətdən, məsələn, siyasəti kənara qoysaq, bu müraciət necəsilə təsir göstərə, göstərə bilər bu prosesə? Göstərə bilər. Bilirsiniz, vəziyyət belədir ki, əgər buna əngəl olan Rusiyadırsa, ə, həmin xarici şirkətin böyük ehtimalla təmsil olunduğu, yəni o ayda o bir dövlət var da, qeydiyyatdan şirkətin qeydən keçdiyi dövlət. Dövlətlər öz aralarında qarşılıq investisiyanın qarşılıqlı qorunması haqqında müqavilələr imzalayır. Onlar da ingiliscə BIT-dir. Bilateral Investment Treaty-dir. Həmin müqaviləyə görə dövlətlər xarici dövlətin şirkətinə vətəndaşlarına, investoruna maneə yaratmamalıdır. Və bu müqavilələrin çoxundadır beynəlxalq arbitraj yolu var. Beynəlxalq arbitraj. Ya bu istid ola bilər. Ya ünitseral qaydalarla fəaliyyət göstərən hər hansı bir başqa bir tübuna ola bilər. Müraciət etmək mümkündür. Onu qeyd edək. İkincisi qızılla eko problemi izah edək. Təmaşalılar da başa düşsünlər. Həm meşə massivi dağıdılır qızıl yataqlarının işlədilməsində. Həm də qızılın işlənməsində sianiddən istifadə olunur. Bu çox güclü bir zəhərdir. O da eyni zamanda təbiəti, suları, hər şeyi çirkləyən bir zəhərdir. Ona görə qızılın işlənməsi birbaşa Ə, ekoloji təhlükəsizliyə ə, təsiri var. Amma mən də artığını desə deyim ki, ümumiyyətlə Azərbaycan Laçın koridorunu ümumiyyətlə bağlaya bilər. Niyə bağlaya bilər? Çünki Ermənistan razlaşma üzrə Zəngəzur dəhlizini açmır. Məsələ burada budur. Ha, amma onun bir əmması ona ibarətdir ki, orada mülki vətəndaşlar yaşayır. Ə, humanitar fəlakət olmasın deyə biz onlara qidadır, dərmandır, ə, bu cür malları göndərməli. Onçu şəxsə mən təklif edərdim ki, məsələn, ə, bu Şuşa ətrafında bir yerdə ə, böyük ərzaq mağazaları qurulsun, səyyar xəstəxanalar qurulsun, laçın koridor tam bağlansın, ümumiyyətlə bağlansın, çünki Ermənistan Zəngəzur dəhlizini açmır. Həm də orada yaşayan Ermənlər bilsinlər ki, onlar Azərbaycanla inteqrasiya eləmə məcburdudurlar. Yəni hal-hazırda görürlər ki, yəni Azərbaycansız olmayacaq bu iş. Yəni dəhliz Azərbaycanların əlindədir. Artıq konteynerləri ha. qoymuşuq, hazır. Onları bir də çox yerindən tərsif etməyə ehtiyac olmasın. Hə, çox gözəl. Müalicə ehtiyacları var. Gəlsinlər orda müalicə olsunlar, həkim nəzarətindən keçsinlər. İndi pul vahidi necə istifadə edəcəklər, o başqa məsələ. Onlara orada alış-veriş imkanları da təmin edilməlidir və zamanla həmin ermənlərin, onlar bizim vətəndaşlarımızdır. Azərbaycan ərazisinə gəlməsi üçün prosedur qaydaları işlənib hazırlanmalıdır. Hökumət müxtəlif fikirlər səsləndi. Mən bizsiz zətnə toxunmaq istəyirəm. Zəngəzur təhlizini aşma vaxtdan əlavə Ermənistan Erməni silahlı birləşmələrinin ə, Qarabağ ərazisindən çıxarılması ilə bağlı üçtərəfli bəyanatın müddəalarını yerinə yetirmir. Nikol Paşinyan deyil ki, orada bir dənə də Ermənistan əskəri yoxdur axşandakı var çünki bu yaxınlarda qərar qəbul eddilər ki oradan ağır texnika çıxarılsın. Paşiyanın özü demişdi ağır texnika varsa onun bölgəyində yəqin ki bir tankın yanında bir sügücü də olmalı idi da. Bu bir tərəfdən, digər bir tərəfdən də hısa nəti yazılıb Erməni birləşmələri. Orada deyilmir Mənistan vətəyi qeyd hansısa. Sizin görə hesab bilirsiniz, əgər Ermənistan bunu yerinə yetirməməkdə davam edərsə üç tərəfli dəyanat ümumiyyətlə güvədən düşmüş sayla bilərmi? Çünki bu necə sənəd olur? Normalları seçmə olaraq icra edilir. Əlbəttə. Paşina ona görə deyir ki, sonuncu çağırışçı olan, yəni müddətli həqiqi hərbi xidmətə çağrılanların sonuncu çağırışçıları avqust ayında Azərbaycan ərazisini tərk etdilər. Amma bu demək deyil ki, Ermənistandan Azərbaycana gəlin hərbi birləşmələr yoxdur. Onların müqaviləylə və Digər qeyri-qanuni yollarla Azərbaycanda olan silahlı birləşmələri var və onlar Ermənistan vətəndaşlarıdırlar. Söhbət onların çıxarılmasından gedir və paşa həm öz özünü təkcib elədir də, doğrudurmu? Bir neçə bulan əvvəl demişdik ki, bizim orada artıq avqust ayında çıxartdıq, heç sentyabru gözləmədik. Ha halbuki sentyabrdə onların xidmət müddəti başa çatırdı, daha tez çıxartdılar. Görünür də, göründüyü kimi bu əlbəttə yalan danışır. İkincisi Ermansanın atdığı hər addım üçtərəfli bəyanatı etibarsızlaşdırılır, etibarsızlaşdırır. Əgər ə, bu etibarsızlaşacaqsa, həm də çox Ermansan əziyyət çəkəcəkdir. Çünki üçtərəfli bəyanatı Ermansan yalvara-yalvara imzalatdırıbdır. Putinə yalvara-yalvara. Xatırlırsınız, Müzaffər Ali başkomandanımızın həmin dövrdəki o fikirlərini necə hansı qapılar arxasından zəng eləyirdi, heç telefonda da götürən olmurdu. Ona görə də İndi bir qədər sakitcilikdir. Azərbaycan sülh istədiyinə görə İran bu cür təxribatçı fəaliyyətlərlə məşğul olur. Əlbəttə ki, əgər belə davam edəcəksə, istənilən beynəlxalq müqavilənin bəndlərindən biri müqavilə iştirakçısı tərəfindən etibarsızlaşdırılırsa, başqa iştirakçı da başqa maddəni etibarsızlaşdıra bilər. Yəni bu tamamilə normal bir şey və beləliklə əlbəttə ki, bu müqavilə artıq müqavilə olmaqdan çıxacaqdır. Qaldı ki, Zəngəzur dəhlizi niyə açılmır, niyə bu qədər prinsipiyal məsələ? Bunun üçün Bunu yaxşı başa düşmək üçün 100 il əvvələ qayıtmaq lazımdır. 100 il bundan əvvəl nəyə görə Zəngəzur Şərqi və Qərbə bölündü? Qərb Zəngəzur Ermənistana verildi. Hansı ki, 1908-ci ildə Ermənistan qurulanda bu məsələ yox idi. 20-ci ildə Moskva hakimiyyəti tərəfindən bir tərəfli qaydada Zəngəzur verildi. Məhz bu İranla Ermənistanın sərhədini yaratmaq üçün. Yəni İranla Ermənistanın mütləq sərhədli olsun məqsədilə verilibdir. Bizim bu gün ə ümidnəd və böyük gələcəyi olan bir təşkilat yaratmışıq, həm də o təşkilatın ərazisə coğrafi bütövlüyünü pozmaq üçün. O təşkilatın adı nədir? Türk dövlətləri təşkilatı. Yəni görürsünüzmü? Orta Asiya və Ön Asiya türkləri arasındakı coğrafi sərhəd bütöv deyil. Bax Zəngəzur bunun üçün çox prinsipiyal qəbul olunur. Eyni zamanda, eee İranın mövqeyi belədir ki, o daima bilirsiniz ki, işğal olunmuş ərazilərimizdə narkotik becəridir. Hətta eee müxtəlif vaxtlarda bütövlükdə Əfqanistanda istehsal olunan narkotik məhsullarının 1/3-i qədər Azərbaycan işğal olunmuş ərazilərində narkotik istehsal olunub və İran üzərindən başqa-başqa ölkələrə daşınıdır. Bir qisməsi də, bir hissəsi də elə bizim özümüzə sızır. Başqa bir məsələ var. İndi burada Zahirbəy buyurdu, doğrudan da bu gün İran hökumətinə yaxın olan informasiya resurslarında yazılır ki, Ə, Qarabağda yaşayan ermənilərin mövcud olmaması bizim üçün ıı, qırmızı xəttdir. Nəyə görə? Biz bilirik ki İsveçrə əsilli bir erməni var, Vartan Simerakis. Vartan Simerakis dünyada ıı, ən çox qara kürü satan şirkətin rəhbəridir. İndi deyək, indi sual yaranır da, bu qara kürü Xəzər dənizindədir. Bunu sata bilər. Rusiya bunu sata bilər. Azərbaycan, Türkmenistan və Qazaxıstan. İranstan necə? Qarabağ İranı necə bu qədər kömür nü sata bilər? Bax bu İranə sanksiyalar tətbiq olduğuna görə e, demək İranın bütün qara kömür ehtiyatları bax o Ermənlər vasitəsilə Avropa bazarlarına çıxarılır və çox gəlir. Də də məsələ gəlir. Axı, bu məsələ qaldırıldı. İndi bax bu məsələ bizə müzakirə oldu. İkinci nədir? Bizim əleyhimizə ki, bəyanatlar verirlər. Baq, dedik ki, birinci kim verdi? Kanada bəyanat verdi, İsveçrə bəyanat verdi. Bax, bizim qızıl bulaq və dəmirli yasaqlarımızdır. İstismar edən, orada qeyri-qanuni iqtisadi fəaliyyətlə məşğul olan da bax, o həmin ölkələrin şirkətləridir. Ona görə səsləri belə yüksəkdən çıxır və üçüncüsü nə baş verir? Azərbaycandan, Azərbaycandan qeyri-qanuni yollarla, cinayətkar yollarla əldə edilmiş pullar Avropa parlamentarilərini rüşvətlə əli almağa sərf edilir. Bunu kim edir? Yenə Vartan Serimarkes edir. Yenə kim edir? Kaspar Karapetyan edir. Bu da Belçika vətəndaşıdır. Bu da bu işlərdə vasitəslidir. Gördünüzmü? Belə olan halda əgər Avropalılar doğudan da prinsipal hüquqsevərlərdirsə, Bugünkü o 4 Avropa Parlamentar Adresi üçünki cinayət işi açılıb. 4dən həbs eliblər. 15 ilin istintağı gedir. Bu cümlə Avropa ilə Bir bunu. Bir bunu. Bəli, be bir bunu. Mənistanla dostluq qrupunun üzvüdür. Üzvidir. Bir bunu mənbəyinlə maraqlansınlar görək. Hələ bu vartan bu pulları hər zaman alıb verir bu Avropa Parlamentar Adreslərinə. Görürsünüzmü? Azərbaycanın aparıbda bizim yataqlarımızı uğurla aparıb. Onca da məsələ bu qədər. Yəni ilk baxışdan balaca bir ərazi, belə görünəndə Azərbaycan da hər hansı bir ekoloji mühitdə bəzən Avropalılar fikirləşirlər ki, onun bizə nə əlaqəsi var? Görürsünüzmü hadisələr? Amma bu 1000 bir kvadratmetrdə görünənə qədər sirrlər gizlənir. Görün, görün nələr var? Görün nələr <gülüyor> var. <gülüyor> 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 var? Bəli. Üstelik mən e, bax Ermənistan hər il dağ mədən resurslarından e, 1.7 milyardlıq dollar, 1.7 milyard dollarlıq gəlir əldə edir. Bazara bu qədər məhsul çıxarda bilər və İndi Ermastan ümumi statistikasını izləyəndə aydın olur ki, bunlar 20-ci il müharibəsində bu 10% azaldı. Sonrakı mərhələdə yol bağlandığına görə bu təqribən demək 27% yenə azaldı. Yəni Ermastan 20 və 21-ci illərdə təqribən dağmadan məhsullarının 37% kəsirlən ixrac edə bildi. Oradan gəlir də bir o qədər 37% azaldı. Yoluz, bu, bu, bu bu nə deməkdir? Bu nə demək? Bu deməkdir ki, İrmansanın ixraz etdiyi dağmadən resurslarının 37% Qarabağda istifadə olunurdu və bir də Zəngiləndə istifadə olunurdu. Onlar əlindən çıxan kimi ümumi ə, daxili 16. məhsulda bu qədər aşağı düşdü. Ona görə də baxın, söhbət təqribən onda ardınca bir 600-700 milyon dollardan söhbət gedir bu və, bu da, və bu da Azərbaycan büdcəsi üçün və sair. Bu da bizim vəzifəmizi tələyir. Hələ biz indi demirik ekologiyamıza vurulan ziyan, təbiətimizə vurulan ziyan və sair və sair. Bax görürsünüz, bunların hamısını hesablayanda görən İrmansan necə bir geniş miqyaslı Xeyrəm. Eee, ich wird beim Tokundu, eee, necə hesab edirsiniz? İndi bəyanatlar gəlir. Kanada'dan bir bəyanat var. Avropalı parla parlamentlər ilə növbəyə düzülüb. Kimisi tweet yazır, kimisi bəyanatla çıxış eləyir. Erməni mətbuatı bunları böyük həvəslə yayır. Bu bəyanatlar, bu tweetlər, bu müzakirələr, hər hansı bir ərazidə, sahədə Reall nəticələrə gətirib çıxara bilərmisiniz, fikriniz necədir bununla bağlı? Prezident İlham Əliyev qeyd edib ki, əgər Zəngəzur dəhlizi olmayacaqsa, Laçın yolu da olmayacaq. Baxın, niyə görə Azərbaycan vətəndaşları Naxçıvana səfər etmək üçün öz avtomobili ilə səfər edə bilməzlər və ya xod gedib bir neçə 100 kilometr, 50 kilometr aralığda gedən aeroportdan səfər etmək məcburiyyətindədirlər, amma istənilən erməni Xankəndinə səfər etmək üçün oturub maşınla gedə bilər və ona heç bir maneə törədilə bilməz. Əslində bu absurddur və bu proses belə davam etdikcə Azərbaycanın hətta Zarı məndə qeyd etdiyi kimi Laçın dəhlizini qapatmaq imkanları var, hüququ var. O açıq qaldı, sizin qeyd etdiyiniz o məqama gəldikdə isə mən sizin diqqətinizə çatdırım ki, bu gün ümumiyyətlə bu bəyanat göz qarşısındadır və bu bəyanata görə Azərbaycana qarşı müxtəlif ittihamlar səsləndirir. Bu tweet formatında ola bilər, bəyanat formatında ola bilər, Fransanın parlamentində qəbul etmiş qətnamə formatında ola bilər baş verən bu ə, korrupsiya qalma qalığı Həkmət Məəminin toxunduğu o məsələ bir daha sübut etdi ki, Erməni diasporası və lobbi təşkilatları hansı mexanizm əsasında fəaliyyət göstərirlər. İşdiklər və bu günə qədər 30 ilə yaxın bir müddət ərzində Azərbaycanın sülh və danışıqlar yolu ilə həllini gözlədiyi keçmiş o münaqişənin niyə görə dondurulmuşdu və niyə görə status quo qorunub saxlanırdı bəzi qüvvələr tərəfindən. Əslində həmin o tweetlərin hər birinin məbləği var, dəyəri var. Hər bir bəyanatın, hər bir qətnamənin özünün belə dəyəri var və o erməni diasporası və lobbi təşkilatları tərəfindən pulla ələ alınmış insanlar tərəfindən hazırlanmış bəyanatlardır. Mən sizin diqqətinizə çatdırım ki, ümumiyyətlə bu proses davam etdikcə bir maraqlı məqam gündəmə gəlir. Baxın, mən çıxışlarımda dəfələrlə buna toxunmuşam. Azərbaycan dövlətinin başçısı prezident İlham Əliyev 30 ilə yaxın bir müddət ərzində dünyanın heç bir dövləti və təşkilatı tərəfindən tanınmayan qondarma bir qurumun nümayəndələri olan erməni əsilli Azərbaycan vətəndaşlarına bir tarixi şans verir. Onlar Dünyada heç bir təşkilat, heç bir dövlət, hətta Ermənistanın özü tərəfindən belə tanınmayan qondarma bir rejimin nümayəndələridir. Pasportları belə tanınmır dünyada. Həmin o insanlar qalıb iqtisadi cəhətdən inkişaf etməkdə olan bu gün Avropanın iqtisadi və Enerji təhsilinin formalaşmasında ciddi rol oynamalı olan Azərbaycan kimi bir dövlətin vətəndaşı ola bilərlər. Və o faydalı qazıntılar hansı ki bu gün qanunsuz istismar olunur, onlar 30 il müddətində elə qanunsuz istismar olunub. Həmin o insanlar ondan 1 manat, 1 dollar xeyir görüblərmi? Xeyr, görə bilmədilər. Görsəydilər bu günkü o səfalet günündə olmazdılar. Bu gün Ermənistan və o cümlədən də Ermənistanın alət kimi istifadə etdiyi o Qaraqay arasındaki o ermənlər xarici iyanələrdən, yardımlardan yararlanan bir insanlardır. Və Azərbaycan dövlətinin başçısı, Azərbaycan dövləti onlar üçün tarixi bir şans yaradır ki, onlar Azərbaycan dövlətinin vətəndaşlığına qəbul oluna bilərlər. Bunun üçün onlar da addım atmadılar. Onların addımları bilsiniz nədan ibarət olmalıdı. Bu gün həmin ərazilərdə onların da hüquqlarının pozulmasına gətirib çıxaran o prosesə etirazlarını bildirsinlər. O qanunsuz cinayətkar ünsürlər var. Ruben Vardanyan, Arayik Artunyan və digər şəxslər onları tək silah etsinlər. Azərbaycana təhdid versinlər. Ən azından heç olmasa Azərbaycanı təhfil vermirlərsə, onların oradan çıxıb getməsinə şərait yaratsınlar, onları məcbur etsinlər. Mən düşünürəm ki, yalnız bundan sonra həmin ərazidə sülh və tərkəsini təmin edə bilər və Azərbaycanın digər ərazilərində yaşayan, iqtisadi inkişafdan dividendlər qazanan vətəndaşlarımız kimi onlar da bu prosesdən töhfə görə bilərlər. Əks təqdirdə onlar alət olmağa davam edəcəklər və onların üzərindən qu qurulan bu oyunlara, baxın, bu gün Laçın dəhlizinin, Laçın yolunun bağlanması ilə bağlı bəyanatlar səsləndirildi lər. Əslində o ə, yolun bağlanmasına səbəb nədir? Vardanyanın ora əzam edilməsi. Vardanyan ora əzam edilməsi idi. Bəlkə də Vardanyan ora əzam edildikdən sonra bu ə, qazıntılarla bağlı proses başlanıb. Bir də beynəlxalq hüquqla bağlı siz sual verdiniz. O ə, qazıntılarla bağlı faydalı qazıntılarla bağlı Azərbaycan beynəlxalq təşkilatla müqavilə bağlayıb. Baxın, müqavilə hər bir tərəf üçün hüquq yaratdığı kimi öhdəlik də yaradır, vəzifə də yaradır. Bu gün Azərbaycan həmin o şirkətlə müqavilə bağlayıb və Azərbaycanın öhdəliyi var ki, həmin o şirkətə şərait yaratsın, həmin o faydalı qazıntıları emal etsin. Azərbaycan əraziləri həmin ərazilər də daxil olmaqla bütün təşkilatlar, bütün dövlətlər tərəfindən həmin ərazilər Laçın, Ələxankənd, Azərbaycan ərazisi kimi tanınır. BMT bunu tanıyıb və həmin ərazilərdə faydalı qaz yıntılarının istismar edilməsi həmin o beynəxalq qanunvericiliyə zidd olan addımlardan. Ona doğru. görə də 97-ci ildə Azərbaycan dövləti həmin o şirkətlə müqavilə bağlayıb. Dünya Birliyi pozul və biri demir ki, Bugünə bu günə qədər belə şirkətli İsveçiya, Ermənistan məxsus İsveçiyədə qeydiyyatdan keçən şirkət orada gedib qızılın çıxarılması ilə məşğul olur. Biri bu sualı vermir. Üz istədim Murad müəllim, bir də məqamı diqqətinizə çatdırım. Baxın 1919-cu ildə I Dünya müharibəsindən sonra Paris Sülh Konfransı imzalanıb keçirilib. Paris Sülh Konfransında dünyanın xəritəsi yenidən bölüşdürüldü. O zaman Azərbaycanın Cənubi Qafqazın da xəritəsi tərtib edilib və həmin o ərazilərdə Zəngəzur, Qərbi Zəngəzur da Azərbaycan ərazisi idi. Mehri də Azərbaycan ərazisidir. Baxın, Sovetlər Birliyi dünyanın heç bir dövləti və təşkilat tərəfindən legitim olaraq tanınmırdı. Bu yarandığı gündən son gününə qədər 1991-ci ilin 25 dekabrinə qədər. Əgər tanımırsa, deməli Sovetlər Birliyi tərəfindən, rəsmi Moskva tərəfindən o zaman Ermənistanə verilən ərazilər Ermənistan ərazisi kimi tanınmamalıdır. Bu Azərbaycan ərazisi kimi tanınmamalıdır. Əgər o beynəlxalq təşkilatlar, be, belə Fransanın özü Parisdə imzalanmış, özlərinin sələflərinin imzaladığı o sənədə hörmət edirlərsə, bu gün Zəngəzur dəhlizinin açılması ilə bağlı mövqe ortaya qoymalıdır. Fəqət məndən ekofəalların gecikdiyi aksiyaya qayıtmaq istəyirəm və ə, mən əminəm ki, ekofəallar nə qədər tələb olunursa, Azərbaycanın şərtlərinin yerinə yetirilməsi üçün orada dayanacaqlar. Amma ə, biz gələ indidən düşünəy ki, bunun davamı nə ola bilər? Yəni hadisələr hansı istiqamətdə inkişaf edə bilər. Sizin bununla bağlı fikirlərinizi öyrənmək istəyirdim. Gələcəyi necə görürsüz? Və konkret bu aksiya ilə bağlı. Mən bir də qeyd etdim. Məsələn, təmənnim budur ki, mədəni və tarixi irsin qorunması sayəsində fəaliyyət göstərən qeydlər bu, bu aksiyalara qoşulsun və onlar sülh naramların komandanlığı ilə tələb eləsinlər ki, onlar bildiyik, bildikləri yerlər var ki, hər də Azərbaycanə aid tarixi əsərlər var. Onlar ora müşahidə missiyaları təşkil edirsə. Bu 1, ikincisi. Ə Karabağan hal-hazırda ermənlərin yaşadığı və Rusiya sülh məramlar nəzarəti altında olan ərazilərdə bizim azərbaycanlıların yaxınlarının qəbrləri var, məzarları var. Onlar da ora getmək üçün mütləq ora müraciət etməlidirlər. Bununla bağlı icazə verilməsi, aksa keçilməlidirlər. Onlar da Azərbaycan tərəfi və bu bir neçə yerdə səyyar xəstəxanalar, səyyar ictimai yaşayış müəssisələri kimi yerlər açılmalıdır ki, orada yaşayan erməni vətəndaşlarımız da buradan istifadə edə bilsinlər. Hətta bunun üçün lazımdarsa, mən düşünürəm ki, bir Avropa şirkəti ilə bir müqavilə də bağlamaq olar. Ola bilsin ki, ermənilər hal-hazırda bir Azərbaycanın satıcı etibarı eləməsinlər və yaxud həkimə. Amma bir Avropa həkim və xatıcı etibar edib oralardan elə beləki həmin yerdən istifadə edərlər. Bir daha, yəni mən inanıram ki, axsaçılar həqiqətən qış olsa da, qar olsa da bundan vazgeçməyəcəklər. Ehtimal verirəm ki, hətta Vaçın koridorunun bağlanması məsələsi də gündəmə gələ bilər tamamilə. Yəni müalicənin, dərvanların, ictimai yaş obyektləri fəaliyyətə başlayabilsə belə halda təbii ki, humanitar fəvqeiyyətdən danışmağın yeri və olmayacaq. Azərbaycan tərəfi razlaşmanın 9-cu bəndinin pozulmasına görə özü baxımən 6-cı bəndin icrasını dayandıra bilər. Bu onun beynəxalq hüququn verdiyi səlahiyyətlərdən birisidir. Mən bunun ola biləcəyinə ehtimal verirəm. Cənab müəllim, sizin fikriniz necədir? Hadisələr hansı yönümlə inkişaf edəcək? Məsələn, Fəqət müəllim bir izə ehyəsürdü ki, belə ola bilər. Siz necə hesab edirsiniz? Artıq ə, ə, hadisələri bir, düzgün proqnozlaşdırmaq lazımdır ki, növbəti addımlar nəyən ibarət olacağını bilmək mümkün olsun. Biz indi beynəxalq təzyiqləri də nəzərə almalıyıq və başa düşməliyik ki, nə qədər çox ekoaktivistlər də olacaq, təzyiqlər də çox olacaq, ədalətsiz təzyiqlər çox olacaq. Əgər 30 il müddətində biz müharibənin baş verməsində bir qədər səbəb nümayiş etdiridiksə, torpaqların geri qaytarılmasını səbəb nümayiş etdiridiksə, indi region ətrafında olan geosiyasi proses və situasi bizdən əksinə əla xüsus 2023-cü il ərzində müəyyən məsələləri və çalışları həll etməyi tələb edir. Çünki bizə gəl Türkiyədəki seçkiləri nəzərə alsaq, biz Rusiyadakı hakimiyyətdə bu gün kimin olduğunu nəzərə alsaq, Ukraynadakı hadisələrdə nələrin baş verdiyini görsək, o zaman hadisələr onu tələb edir ki, bu gün məqamdır. Laçın dəhlizi ilə bağlı qərarın verilməsi məqamıdır əzmə halı birləşmələri ilə valı. Qərarın verilməsi vaxtıdır. Yəni çox fürsət düşüb Azərbaycanın əlinə və burada biz son hadisələr və qərbin bir daha Azərbaycanı tənqid etməsi fonunda bir daha ona əmin oluruq ki, bəli Çox təəssüflər olsun ki, 1-ci və 2-ci dünya müharibələrinin sonu olduğu kimi Rusiya-Ukrayna müharibəsi də dünyanın yenidən bölüşdürülməsi olacaq və burada bu gün biz əlbəttə ki, dialoq, yani, sühməqamlar onlar əlbəttə ki, aliətdilər. Rusiya və Azərbaycan dialoqundan çox məsələsı olacaq və mən düşünürəm ki, üstə düşən məqamlar da var. Məsələn, Zəngəzur dəhlizi məsələsi üstə düşür və burada Paşinyana artıq ciddi şəkildə təzyiq olub düşünürəm. Dekabrın 26-sı, -26 27-sində Paşinyan tərəfindən konkret əvə, ə, cavab verilməlidir. Moskvada o keçiləcək endibə dövlət başçılarının qeyri-rəsmi sammitində yenilər vəfasında. Bu oldu artıq bizə bəllü olacaq. Ermənistan nə istəyir? Xə님, çox qısa mümkünsə proqramımızın son dəqiqələridir. Siz necə hesab edirsiniz? Hadisələr hansı istiqamətdə inkişaf eləyəcək? Nəyi proqnozlaşdırırsınız? Baxın, mən sizin diqqətinizə çatdırım ki, bu proses davam etdikcə artıq həmin o Laçın yolunun hələ bağlanması bilmir. Bəlkə Xankəndindən buraxmırlar insanları ki, insanlar gəlib qoşulsunlar bura. Bu məlum olacaq, amma mən düşünürəm ki, o insan onlar bu humanitar problemlərlə bağlı özləri öz səslərini qaldıracaqlar. Və Mə mən hesab edirəm ki, hər bir halda bu proses davam etdikcə, Azərbaycan xalqının iradəsini gördükcə artıq geri addım atılacaq və bu prosesdə biz məntiqi nəticə görəcəyik. Təbii ki, Azərbaycan xalqının və Azərbaycan dövlətinin maraqları istiqamətində müsbət nəticədən söhbət gedir. Həqiqətən, sizin fikrinizi bilmək maraqlı olardı. Bir anlıq təsəvvür eləyək ki, indi ermənilər dedilər ki, sülhməramlılar, ermənilər duda qalsın Azərbaycan təşkilatları monitorinq aparsın. Təbii ki, Azərbaycan təşkilatları monitorinqə gedən kimi həmənsə bağlanacaq. Misal üçün razılaşdılar Yardım. bu inanan Ermənlilər və yaxud da ki bu proseslərin davamı nədir? Bax bu, bu buna vaxt baş verəcək. Bu baş verəndən sonra biz nə hansı addımlar ata bilərik? Məncə bu proseslərin nə ilə necə olacağı barədə Ermənlilər daha çox düşünməzdilər. Vəniki biz Biz öz torpağımızda oturmuşuq, məqsədimizi elan etmişik və bu məqsədə çatana qədər də aksiyalarımız davam edəcəkdir. Təşəkkür edirik ki, Lachin dəhlizini bağlaya bilərik, lazım dəhlizi bağlanmalıdır. Lachin dəhlizi 9 gündür bağlanıb da. Sünnaranlar bağlayıbladır Lachin dəhlizini də. Doğrudurmu? Yəni bağlamaq üçün mütləq ora blokpost qoymaq lazımdır və yaxud nə etmək lazımdır? Bu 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 və digər şəkildə eee yumşaq güc və dərindən strategiya vasitəsilə Azərbaycan buna nail olubdur. Yəni Türkmən adamlar yolu bağlayıb. Ona görə də daha çox Ermənlərin az vaxtı var ki, vəziyyətdən çıxsınlar. Və mən düşünürəm ki, Sabah Azərbaycan müxtəlif beynəlxalq təşkilatlarda xəbərdar etməklə ekologiyamız üçün çox ciddi təhdidlər yaradan Ermənistandan Azərbaycana daxil olan qaz kəmərlərinin texniki göstəricilərlə maraqlanmalı və ondan bağlı monitorinq aparmalıdırlar. Sabah qaz sızması nəticəsində Azərbaycanın meşələri yansa, bunun məsuliyyət kimin üstündə qalacaq? və yaxud istismar müddəti başa çatmış elektrik xətləri Ermənistan üzərindən Azərbaycana daxil olur, düzdürmü? Qarabağə gəlir. Sabah o naqillər qırılsa, böyük meşə yanğınları törəyərsə, yaransa, bunun məsuliyyət kimin üstündə qalacaq? Azərbaycan addım addım bizim vaxtımız var. Addım addım bu addımların hamısını bir-birə atacağıq və nəticə etibarı ilə biz öz ərazimizin hər yerində, bütün yaşayış məntəqələrində bütün sakinlərimizi biz dünyaya qaz veririk özümüz təmin edəcəyik. Biz dünya yaşı enerjisi ixrac edirik, özümüz tənzim eləyəcəyik. Azərbaycan bu addımı atacaqdı. Ona görə də daha çox olurlar düşünməlidir ki, indiki vəziyyətdə nə edək ki, bu məsələ çox uzalmadan, çox zərər görmədən, bu məsələ sona çatsın. Mən düşünürəm ki, çox ciddi həyəcan var Ermənistanda. Çünki Haşenyyan parlamentin qapalıcılığını keçirdi, sonra Təhlükəsizlik Şurasının iclasını keçirdi, prezidentə də dəvət etdi. Onlar mən düşünürəm ki, qərar qəbul etmək ərəfəsindədirlər və önümüzdəki günlərdə artıq Zəngəzur dəhlizinin açılması ilə bağlı və Azərbaycanın haqlı tələblərinin monitorinq aparılması ilə bağlı vəziyyətlə bağlı qərar qəbul edəcəklər. Hörmətli qonaqlar, proqramımıza ayrılan vaxt başa çatdı. Studiyamıza gəldiyinizə görə sizə təşəkkürümü bildirirəm əziz tamaşaçılar. Biz Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası, həmin etiraz aksiyasının tələbləri və həmin etiraz aksiyasından yaranan imkan və çağırışlardan danışırdıq. Bizə vaxtınıza görə təşəkkür edirəm. Sağ olun.